86 yaşlı xalq artisti Yaşar İmanov yaşadığı kiçik evin yaxınlığında bizi qarşılayıb. Dar, qaranlıq, bir az da natəmiz yollardan keçərək yaşadığı mənzilə doğru aparır. Evi dəmir yolu xəttinin bir neçə metrliyində yerləşir. Dəmir yolu xəttinə yaxındır. Yəqin ki, mani olur da bu səs sizə. Mani olur ki, dincəlmək olmur. Nə gündüz, nə gecə. Gecə deyirəm də, saat 3-dən, ya 4-dən üzə başlayırlar getməyə, mani olurlar. Bora gedir, bu bura gedir, dəyişirlər, resursları. Görürsən, nə boydadır. Və 11-13 vagonlar. 27 il əvvəl Bakıya köçən Drijor illərin sürətlə keçdiyini və Bakını hərdən tanımadığını deyir. Deyirəm ki, Avropadan şimdi cəmaat gəlir, görürlər, evlər var, 15 etajlı, 17, nə bilim nə. Yox, yox, Bakı çox gözəl, çox, doğrudan da gözəl, şəhərdir, həm gözəl, həm doğmadır da. O isə illərdir ki, 2 mərtəbəli köhnə tikilinin 2-ci mərtəbəsində məskunlaşıb. Neçə ildir bu evdə yaşayırsınız siz? Neçə ildir, nə bilim, bir 15 ildən. 15 ildən çoxdur. Söhbətimizə davam etmək üçün bizi mənzilinə dəvət edir. Sağ olun, hər vaxtınız xeyir. Siz buyurun, necəsiniz? Buyurun, keçin, keçin. Çox sağ olun. Sağ olun, necəsiniz? Sağ olun. Danışam, bu mənim yoldaşımdayım. Gürcistanlıdır. Xalq artisti evin şəraitini lentə almamağı xahiş edir. Biz də müsahibə üçün bir künc tapıb söhbətimizə davam edirik. Yaşar bəyim, necə istəyirsiniz? Çox gözəl, çox sağ olun. Yaşar İmanov 1933-cü ildə Bakı şəhərində anadan olub. 1954-cü ildə Asəf Zeynallı adına musiqi texnikumunun Truba sinifini bitirib, elə həmin ildə Moskva konservatoriyasının dirijorluq kafedrasına daxil olub. Qutarandan sonra Moskvada məni göndərdilər Gürcistana. Əvvəl birinci məni göndərmək istəyirdilər Germaniya. Mən yazdım evə ki, gedirəm Germaniya. Davuşa neçə ildir mən Bakıda anamın, atamın yanında yaşamıyorum. Atam yazdı, hara istəyirsən, Qafqaza gəlin, hansı yerə. Olsun Gürcistan aral yerini. Germaniyada bəs edə, uzaq yerlərdə olubsan. Bəs mənə gəldim, dedim ki, belə onda məni göndərdilər Gürcistana. Gəldim Gürcistana, Gürcistanda da dedilər ki... Neçənci ilə getdiniz Gürcistana? 58. 34 il Abxaziyada yaşayan Drijor 1992-ci ildə çətinliklə də olsa Bakıya qayıdır. Əvvəl mən yoldaşımı göndərdim. Özüm qaldım Soxumi şəhərində. Nə üçün? Kiçik oğlum getmişdi yoldaşının kəndinə. Soxumi şəhərindən kənarda. Getmişdi ora. Dava da gəldik Soxumi, bomba atırdılar. Mən çıxırdım lojiyaya, balkona. Görürdüm ki, evlər. Mən mindim maşınıma, getdim. Gətirim də yoldaşımı, gəlinini, özə bu oğlan, qalacaq oğlan idi, bir il yox idi. Getdim dağınca, nəvəmə, getdim dağınca ora o kəndə. Yollar belə idi ki, getmək olmurdu. Orada 2-3 zat var idi, çay gəlirdi. Onlardan maşınla, batat, moslar hamısı getmək olmurdu. Birinci çayı keçdim maşından, ikinci çayda yarısı dərində maşın dayandı. Sveçkada, Sveçkada. Maşın bilirsən, deyə? Bəli. Əlbəttə, Sveçkada su dəyib olan, nə bu üçün? Mən də çıxdım maşından, dəyibəcə maşını qoydum elə çayın üstündə. Getdim piyada, görüm, bir maşın gəldi, saxladım. Apardılar, tanırlar orada, mən hamısı tanırdılar da, yürür oraya. Gətdilər bu kəndə. Amma yoldaşım maşı gəlmişdi Bakıya. Bacılarım görüşdülər, ondan öz evlərini apardılar belə. Sonra mən böyük oğlum getmədi. Məni tək qoymadı da qalın burada.
Sonra böyük oğlumla mən mindik kater. Soxum şəhərdən Batumi tərəfə getdik. Və də gedəndə samayotlar gəlirdi. O gəlirdilər ora, bombanı atdılar bu tərəfdən, o tərəfdən cəmaat ora gəlir, bura. Burada atanda lotka bu tərəfə getdi, bura atan bu tərəfə. Bəzi qadınlar qışqırırdı da, şəhər cavablar. Atın da bir dəfə dəyirən haqqa da bizi. Və şimdi nə tərsə gəldik ki, Poçi şəhərinə. Sonra getdik Batumiya, oradan poizdən gəldik. Soxumiya, Soxumiyadır. Gəldik Bakıya. Bakıya gələndə, deyil, mən qabaq dedim sənə ki, məni burada doğrudan da çox yaxşı qəbul edirlər, çox. İndiyənəcə mən Allaha şükür deyirəm ki, burada belə adamlar vardı. Azərbaycanda iş tapmaq və mühitə uyğunlaşmaq isə Yaşar İmanova elə də çətin olmur. Fəxan Bədəlbəyli demişim də, gəlmişdi mənim yanıma qastrolə. Mən orada konsert elədim, Azərbaycan bəstəkarların əsərindən ibarət konsert. Yenədir, Fərxat da Fikrət Əmirovun, Elmira Nazirovun fortepiano konsertini çaldı bizim orkestrdan, cəmaat Azərbaycan musiqini. Qara Qarayev də Fikrət Əmirovun musiqi, bu Elmira, boşum, çox yaxşı qəbul edədilər. Fərxat da, mən Fərxat da orada, bu zada gələndə birinci dəfə tanış oldum. O vaxt, bu 70-80-ci il idi, cavan idi də hələ, laureat ilə fəb cavan idi. Və şimdi onunla tanış olduq belə. Sonra mən Bakıya qayıdanda ona kimsə dedi ki, mən gəlmişəm bura, haradasam nətər, tapla nətər, bacımın evinə zəng elədilər, bildilər telefonu, Fərhad nə deyir, ay, bom, sən gəlirsən bura, bu məndən hələm, nətər deyirlər, siz deyirdim, mən bura gəlində 60 yaşım var gördüm. Dekabr ayında gəldim, martın 3 aydan 2 yarımdan 60 yaşım oldu. Sonra Fərxat xayişlədi, gəl gələn konservatoriyana görüşək, sonra işimizi bir. Gəldim yanına, görüşdük, dedim, birinci mən gələk, sən işləyəsən konservatoriyada. Nə üçün? Hələm dirijorluq bilmirəm mən. Burada hansı orkestrada dirijor lazımdır, hansı yox bilmirəm. Başım, burada işləyəcəksiniz. Mən başladım burada konservatordan işləmək. İndi təqaüddə olan xalq artisti yeni sinfoniyası üzərində çalışır. 15 ildir yaşadığı evdən isə artıq çıxmaq vaxtının gəldiyini düşünür. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşündə Bəstəkarlar İttifaqının sədri, xalq artisti Firəngiz Əlizadənin ev məsələsini gündəmə gətirməsi Yaşar İmanov üçün gözlənilməz olub. Bir adı burada ifadə etmək istəyirəm, bağışlayın bəlkə yeri deyil, amma bizim 90 yaşında bir bəstəkarımız var, Yaşar İmanov, Abxaziyadan qaçqındır, artıq ailəsində 3 nəsil musiqiçilər böyüyüb, onun evi yoxdur. O, deməli, çox istərdi ki, 90 yaşında evi olsun. Mümkündürsə, bu məsələni həll edərsiniz. Biz çox minnətdar olarıq. İndi ev məsələsi, səndən qabaq mənəzən gələdi Firəngiz. Təbir gələdirsə, deyir, ondan sonra, qutarandan sonra mən gəldim yanına, İlham Məlimin yanına ki, eləmət lazımdır, damışa neçə ildir, belə işlər görübdür. Və də mən belə vaxt gəldim ki, dirijorlar burada çatmırdı. İki orkestrda, saat 10-dan səhər, dövlət kamera orkestrına saat 2-də evə gəlmirdim, elə bir tükə çörək, orada pis yaşayırdıq. Mən sənə bir söz deyim, inanmazsan. Gələndə biz ailəmlə yaşayırdıq, kiçik bacımın evində, saatda Razin'də. Və neçə dəfə mən Razin'dan piyada gəlirdim bura işə. Pasoluq Razin aradadır, burada. Mən maşınla, elektrikə ilə bambaşqa, mən piyada gəlirdim əldən. Bir neçə dəfə ki, məndə 20 qəpik yox idi ki, avtobusa mənim, utanırdım bacıma deyim. Belə-belə şeylər
Çox, indi burada da biz gəlmişiz, bu mənim evim deyil. Bu mənim kiçik oğlumun evidir. Biz burada 5 nəfər registrasiyada burada. İndi mənim bu nəvəm oradadır. Harada? Tiflisdədir. Tiflisdə. Burada qutardı konservatoriyanı, bakalavr. Getdi Norvegiyada, qutarıbdı konservatoriyanı. Orada, orada özü çalır. Çox əlam, əlam kəlisdir. İndi belə vaxtı ki, 27-yə gedib ucu. İndi bugün sabah evləndi, hərar gedəcək. Obra gələcək, siz evinizə gedəcəksiniz ama. Hələ, belə də. Qeyd edək ki, Prezident İlham Əliyev Yaşar İmanovun mənzil probleminin həlli ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə göstəriş verib. Yaşar İmanovun mənzil probleminin həlli ilə bağlı bugün göstəriş veriləcək Bakı Şəhər İcra Hakimiyyətinə. Əgər mən bunu əvvəldən bilsəydim, çoxdan bu məsələ həll olunardı. Siz bilirsiniz ki, son illər ərzində yüzlərlə görkəmli mədəniyyət xadimi dövlət tərəfindən mənzillərlə təmin olunub. Deyə bilərəm ki, bu məsələ ilə bağlı mənə daxil olan müraciətlərin mütləq əksəriyyəti öz həllini tapıb və bundan sonra da biz bunu edəcəyik. Çünki mən hesab edirəm ki, dövlət bu məsuliyyəti öz üzərinə götürməlidir. Mən bilmirəm, başqa ölkələrdə bu məsələ necə həll olunur, amma bildiyimə görə Azərbaycan bu sahədə də liderlik nümunəsi göstərir və xalq qarşısında, dövlət qarşısında xidmətlər göstərmiş, xalqın sevgisini qazanmış mədəniyyət xadimləri dövlət tərəfindən mütləq dəstəklənməlidir. Bu görüşün məqsədlərindən biri də məhz ondan ibarətdir ki, mən sizdən təkliflər eşidim və bu təkliflər nəticəsində biz düzgün qərar qəbul edək.